Come closer, hold my hand. Ay kadar. Başka adam da bunu. Cürüs size hemen yaklaştığınız yeri göstersin. Yaşşı tadı yok. Ha bunun yolunu aplama tekrar. Doğal performer kimi çalışıram. Küçə performanslarının Azərbaycanda inkişaf eləməsini istəyirəm. Ümumiyyətlə, mənə elə gəlir ki, Azərbaycanda incə sənətin inkişafı, nəinki Azərbaycanda, dünyada küçədən başlayıbdır. Bizim ən qədim dövrə getsək belə, hətta çox saat keçər, bunlar da bir performanslardır və onlar da küçədən başlayıbdır. Hər şey küçədən başlayıbdır və hesab edirəm ki, biz bir çox festivallarda olmuşuq dünyanın bir çox yerlərində və orada küçə incə sənəti sürətlə belə deyim ki, inkişaf edir və yayılır. Amma çox təəssüf ki, Azərbaycanda bu küçə incə sənəti hələ ki inkişaf etməyib. Mən də bir performer kimi bunu başlamaq istəyirdim və düşündüm ki, bu mənim rənglərimlə başlaya bilərəm. İnsanlara sevgi və rəqs ötürmək istəyirəm. Göram və restoran individual performerəm, performer kimi də çıxış eləmək istəyirdim. 5 dəqiqəlik çıxışım var idi. Haransa yandırmıram, haransa partlamıram və yaxud da pis bir işlə məşğul deyiləm. Mənə gəlir ki, incə sənət çox gözəldir və indiki məqamda pandemiyadan və müharibədən sonra mənə gəlir ki, insanlara incə sənət lazımdır. Təşəkkür edirəm gəldiyiniz üçün. Çox sağ olun, minnətdaram. Mən hesab edirəm ki, rəqsin başlasınmış hesabını.